Zaqatalada aeroport yolunda pay torpaqları olan sakinleri narazı salan məqamlar haqda da həmçinin. Belə ki, torpaqlar hava limanının ərazisinin genişlənməsi ilə bağlı əhalidən alınıb. Digər kompensasiya verilməyib. Sakinlərin sözlərinə görə sənədləri var. Bəs onda problem nədədir? Elə bu məsələni Şəki Bürosunun müxbiri Xatirə Əkbərova araşdırıb materialı izləyək. Nəyə görə əlimdə mülkiyyətimi təsdiq edən sənəd olduğu halda bizim torpaqlarımız əlimizdən alınır. Verdikleri sözü, yəni torpağa görə kompensasiya ödənilmir. Zaqatalanın Muxaq kəndinin bir qrup sakini kəndə yaxın ərazidə yerləşən havalimanı tərəfindən onlara məxsus pay torpaqlarının əhalidən qanunsuz şəkildə alınmasından şikayet edir. Sakinlər bildirir ki, 8 il əvvəl onlara məxsus 7 hektar pay torpaqları Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin Zaqatala rayonunda fəaliyyət göstərən təyyarə meydançasının genişlənməsi məqsədi ilə onlardan alınıb. Həmin torpaq sahələri dövlət haqları əsasında onların şəxsi mülkiyyəti olmasına baxmayaraq, hava limanı tərəfindən onlardan alınan torpaqlar üçün kompensasiya ödənilməyib. Belə ki, bizə deyildi ki, sizin çıxan torpaqlarınızın kompensasiyası ödəniləcək və siz narazı qalmayacaqsınız. Amma deyilən söz əməl olunmadı. Sakinlər bildirir ki, kəndin 40 nəfər sakininə məxsus əvvəlcə 7, sonradan isə 40 hektar fındıq bağları yerləşən ərazilər onlardan alınıb. Ancaq bugün onlara cəmi 7 hektar əraziyə görə kompensasiya ödəniləcəyi barədə məlumat verilib ki, onlar da bununla razılaşmırlar. 70 neçə hektardır çıxan yer, 7 hektarın hələ pulu ilə bizi aldadırlar. 7 hektarın pulu, o nə deməkdir? Aldatmaqdır da bu. Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin Zaqatala rayonunda fəaliyyət göstərən təyyarə meydançasından isə rəisin məzuniyyətdə olduğunu əsas gətirərək sakinlərin şikayətinə münasibət bildirilmədi. Zaqatala rayon icra hakimiyyətindən isə bildirdilər ki, hazırda bu məsələ ilə bağlı sənədləşmə işləri aparılır. İcra hakimiyyətindən onu da bildirdilər ki, strateji obyekt olan hava limanının genişlənməsi ilə bağlı əhalidən alınan torpaqların dövlət aqları olsa da alqıs haqqı üçün qeydiyyat sənədləri hazır olmuyor. Ona görə də kompensasiyaların verilməsində ləngimələr baş verib. Bir neçə günə isə Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin rəsmiləri də bu məsələ ilə bağlı rayonda sakinlərlə görüşəcək.